Sanlı yayın verir. Deməli, əvvəlcə hamınızı salamlayıram, tanışaçılarımıza, oxucularımızı salamlayıram. Bugün önəmli bir gündür. Əvvəlcə biz planlaşdırdıq ki, İDİ Mediasda bir təqdim etmə, imzalama mərasimi keçirək. Sonra müəyyən obyektiv və subyektiv səbəblər meydana çıxdı. Ona görə həm vaxtımızı dəyişdik, dəyişəs olduq. Həm də dedik bir məsləhətləşmələr üçün müəyyən dərəcədə biraz zamanımız olsun. Ölkədəki vəziyyət aydındır. Azərbaycan medialarının, mediasının, müstəqil mediasının taleyi aydındır. Bizim durumumuz ortadadır, aydındır. Son illərdə, illər boyu davam edən həm yazılı mediada, həm elektron mediada, həm televiziya sahəsində repressiv siyasət nəticəsində bugün ölkədə demək olar ki, müstəqil media qalmayır. Yazılı mediyadan söhbət gedə bilməz. Yazılı medyanın tamamilə hakimiyyətin siyasəti nəticəsində ortadan qaldırılır. Ümumiyyətlə, indi qəzet çıxarma, qəzet çap eləmə imkanları da yoxdur. Ona görə ki, qəzetin satıldığı və ya satılacağı şərait də ortadan qaldırılır. Ona görə də müstəqil televiziyalar məsələsinə gəlincə, müstəqil televiziyaya ulaşım və əl çatımlılıq tamamilə uzun illərdir ki, Azərbaycanda yoxdur. Və bunun da qarşısını almağın bir mexanizmi də yoxdur. Çünki dövlət bu məsələyə nəzarət edir və bir çox telekanallarda dövlət büdcəsindən maliyyələşdirilir. Ümumiyyətlə, Azərbaycan televiziyası və ictimai televiziya olmaqla, digər bəzi televiziyalarda olmaqla dövlət büdcəsində təxminən 100 milyona yaxın pul ayrılır. Və dövlətin televiziya kanalları da tamamilə xalqdan uzaq düşür. Bu da tamam ayrı bir məsələ. Biz niyə bir yerdəyik, niyə bir aradayıq? Kanal 13, Əziz Orucov, Reaksiya TV, Zavr Qəyəboğlu, mən niyə bir aradayıq? Ona görə bir aradayıq ki, yeni dövrün yeni tendensiyası var artıq. Artıq dövlət televiziyaları və dövlətin baskıcı gücü təsir edə bilmir. Yaxşı ki, YouTube var, yaxşı ki, Facebook var, Mark var, İvan var, İvan Alçıqası var. Biz onlara təşəkkür edirik. Çünki biz artıq onların vasitəsindən səsimizi çıxardıq və çox maraqlı bir şeydir ki, artıq həmin bu internet sahəsindən, məsələn, canlı çıxırıq, heç kim də bizə maliyyəsini törədə bilmir. Ona görə də Azərbaycan mediasında, Azərbaycanın artıq yazılı və elektron mediasında yeni bir tendensiya var. Artıq bu tendensiyanı hakimiyyət də hesablayır, hesablamalıdır. Cəmiyyət də artıq bu tendensiyaya doğru gedir. Adamlar artıq rəsmi kanallara baxmır. Adamlar artıq, deyək ki, Reaksiya TV-yə baxır, Kanal 13-ə baxır, Xurala baxır. Deməli, bizim əsas məsələmiz bugün bir araya gəlib belə mətbuat konferansı keçirməkdə və elan etməkdə odur ki, biz hər üç kanalın, Kanal 13-ün, Reaksiya TV-nin, Xural TV-nin hər üç kanalın imkanlarını birləşdirməyi və koordinəli şəkildə fəaliyyət göstərməyi qərar almışıq. Və hesab edirəm ki, bu Azərbaycanda yeni bir oluşumdur, yeni bir reallıqdır, yeni bir situasiyadır. Təsəvvür edin ki, artıq Azərbaycan oxucusu çox əziyyət çəkmədən bizim anında qarınəli şəkildə göstərdiyimiz fəaliyyət nəticəsində bizim hər hansı bir informasiyamız, bizim hər hansı bir xəbərimiz anında 1 milyon insana ulaşacaq. Yəni, bu son dərəcə əslində böyük bir məsələdir. Mən bunun üçün həm Əziz bəyə, həm Zahar bəyə təşəkkür edirəm, öz mənə təşəkkür edirəm. Biz bir araya gələ bildik. Biz müəyyən dərəcədə ilkin olaraq bu cəmiyyətə müəyyən informasiyanı veririk. Bir-birimizin daxili, yəni o haqda yəqin ki, bizim ayrıca bir anlaşmamız olacaq. Yəqin ki, bizim bir anlaşma, bir imzalama mərasimimiz də olacaq. Biz bir-birimizin daxili işimizə qarışmadan, bir-birimizin yararcılığı işinə qarışmadan, bir-birimizə maneçilik törətmədən
ümummilli məsələlərdə, dövlət məsələlərində, milli və strateji məsələlərdə fəaliyyətimizi birləşdirməyi qərar almışıq. Yəni, Azərbaycanda bəzi məsələlər var ki, bəzi gündəmdə olan məsələlər ola bilər, bu hər an ola bilər, bu məsələ son günlərində müəyyən hadisələr var. Biz orada fəaliyyətimizi koordinasiya etməyi, bir yerdən, bir cəhbədən çıxış eləməyi, bir səngərdə vuruşmağı qərar almışıq. Ona görə də yəqin ki, mən ümid edirəm ki, bunun çox Azərbaycan müstəqil mediasının güclənməsində, internet televiziyalarının inkişafında və yəni dərəcədə dövlətin mediyadan əl çəkməsində və dövlətin medianın öz başına müstəqil buraxmasında böyük, böyük işlər olacaq, böyük əməkləri olacaq. Mən istəyirəm dostlar da öz sözlərini desin və burada müəyyən müzakirələr edək. Buyurun. Əziz bəy, buyurun. Buyurun. Çox təşəkkür edirlər. Çünki televiziyalardan böyük qardaş hesab edilir də. Birinci Kanal 13 yaranır. Mən diqqət edirsinizsə, mən həmişə Kanal 13, Reaksiya TV və Xural deyirəm. Çünki tirajlarına görə deyirəm, böyüklüklərinə görə deyirəm və bu bir qəbahət deyil. Biz inşallah Reaksiya TV gələr, Kanal 13-ü keçər, biz gələrik, hamısını keçərik, onlar gələr, bizi keçər. Bu əslində xoş bir şey. Buyur, əzizim. Çox istəyərəm ki, hər birimiz burada bizim güclərimizi birləşdirərək siz qeyd elədiniz ki, mən Əzbək, 1 milyon insana, 1 milyon auditoriyaya çata bilirik. Hər birimizin dəki imkanları elə olsun ki, hər birimiz ayrı-ayrılıqda 1 milyon abunəmiz elə YouTube üzərindən olsun, digər sosial şəbəkələrdə öz yerində. Və bizi var eləyən, bizə baxan, hansı ki bizə baxdıqlarına görə mövcudluğumuz var, həm Kanal 13-ün, həm Kuralların, həm Reaksiya TV-nin mövcudluğunun auditoriyasına görədir. Mən həmin auditoriyaya öz təşəkkürümü bildirirəm, həmin insanlara öz təşəkkürümü bildirirəm ki, onlar bizə baxırlar, bizdə gedən videolara, materiallara öz münasibətlərini bildirirlər, şərhlərini yazırlar, kommentlərini edirlər, paylaşımlarını aparırlar və bunun hər biri bizim kanalların mövcudluğu üçün çox əhəmiyyətli və çox dəyərlidir. Biz niyə məhz bu fikirə gəldik ki, birləşək? Əslində, Azərbaycanda medianın hazırki durumu hər kəsə bəllidir. Yəni, bunun nəliyini, necəliyini demək bir qədər artıqdır, amma buna bir qədər bizim bir arada olmağımıza aydınlıq da gətirmək istəyirəm. Zatən onsuz da biz bir arada fəaliyyət göstəririk. Çünki müstəqil media olaraqdan əgər sən bir söz deyirsənsə, kimlərinsə xoşu gəlməyəcəkdir bunda. Korrupsioner məmurlar başda olmaqla, aşağıya qədər gələn bu məmur təbəqəsində böyük əksəriyyət bundan xoşlanmayacaqdır. Və biz bu fikirdəyik ki, Azərbaycan mediasının bu nəsl durumuna bir qədər güclərimizi birləşdirərək qarşı öz mövqeyimizi sərgiləmək, özümüzün kimsənin tabiçiliyində olmadan yürütdüyümüz müstəqil media siyasətini yenə də daha güclü bir şəkildə davam elətdirmək, bizim bir arada olmağımız bizim müstəqil fəaliyyətimizi qətiyyən nə kölgə altına salınır, qətiyyən hər hansısa bir formada müdaxilə olunmasına gətirib çıxartmır. Sadəcə, Əvəz bəyinə qeyd eləmiş olduğu kimi, o məsələlər ki, cəmiyyət üçün və ölkə üçün çox əhəmiyyətlidirlər. Bu məsələlərə anında münasibət bildirməkdə, bir arada olaraq münasibətimizi sərgiləmək daha məqsəd yönlü hesab olunur. Zahir bəy, sizin də fikirləriniz alaq lazım olduqda. Əslində, hər iki dostumuz kifayət qədər geniş məlumat verdi. Mən də elə düşünürəm ki, bu günlərin bəlkə də biz bu birliyi 2 il bundan qabaq yarada bilməzdik. Çətin olardı biraz bizim üçün, təzyiqlər daha çox olardı. Amma bu demək deyil ki, bugün də bu təzyiqlər yoxdur. Var əslində, sadəcə biz bu təzyiqlərə güc gələ bilirik, sinə gələ bilirik. Gücümüz çatdığı qədər. Amma bugün həqiqətən də Azərbaycanda müstəqil medianın bir yerdə olmasına çox böyük ehtiyac var. Əvəz bəy əvvəldə çox geniş məlumat verdi bu barədə. Hökumət bir qrup medianı pulunu verir, vəsaitini ayırır külli miqdarda ki, bizi sıradan çıxartmaq üçün. Amma gəlin müqayisə edək ki, mən bu son vaxtlarda demək istəyirəm ki, bir neçə hökumət yönümlü internet televiziyaları yaradılıb. Çox belə geniş bunların imkanları var, ofis imkanları var, texnikaları var, hər şeyləri var. Amma gəlib nə sizə, nə bizə, nə Əvəz bəyin platformasına çata bilmirlər. Çünki cəmiyyətdən bunlara tələb yoxdur, inam yoxdur, ictimai etimad yoxdur. Bu günlər Azərbaycan reallığında görünən budur ki, mən başqalarının fəaliyyətinə
kölgəyə salmaq istəmirəm, amma görünən budur ki, bugün Azərbaycanda oturaraq, bu çətinliklərə sinə gələrək biz çalışırıq və ictimai etimad da var. Biz bunu hiss edirik. Təbii ki, burada Azərbaycanda oturaraq müstəqil fəaliyyət göstərmək çox çətindir, çox ağırdır. Biz burada həm hökumətin təzyiqləri ilə üzləşirik, həm qarşı tərəfdən bəzi qüvvələr var ki, özlərini, nə bilim, demokrat adlandırırlar, nə adlandırırlar, başlayırlar şantaj eləməyə, ittiham eləməyə. Misal üçün, sizinlə də bağlı belə bir şey olmuşdu, bizimlə də bağlı belə bir şey olmuşdu. Amma reallıq budur ki, mən bilirəm, mən sizin ofisində görmüşəm, çox balaca bir otaqda çox məhdud imkanlarla fəaliyyət göstərirsiniz. Eləcə biz, eləcə Əvəz bəy, yəni biz bu qədər çətinliklərlə fəaliyyət göstəririk. Bizim də burada gücümüz ondan ibarətdir ki, insanların inamı, insanların izləməsi. Mən baxıram, yenə təkrar qeyd edirəm. Hökumət bu günləri siz də yəqin bilirsiniz. Bir neçə dənə belə platformalar yaradır, amma insanlar baxmırlar. Hətta doğru ən məşhur adamları da gətirib çıxardılar, yenə də baxmırlar. Amma bir problem də var ki, bu mən istəyirəm elə bu belə deyə fürsətdən istifadə edib bu məsələni burada qeyd edim ki, misal üçün, şəxsən bizdə bu olur. Məni çox ittiham edirlər ki, sən niyə hökumət yönümlü adamları da çıxarırsan efirə? Mən bunu dəfələrlə hər nümrəşəyə təkrar edirəm və yenə də demək istəyirəm ki, biz müstəqil televiziyayıq da, biz axı müxalifət deyilik, ancaq müxalifətə yer verməli deyilik, bir tərəfli fəaliyyət göstərməli deyilik. Biz hər tərəfə yer veririk, ondan nəticəli bu insanlar çarçınlar ki, kim hansı məhzəbə qulluq edir, kim də nəyə qulluq edir. Yəni bizim işimiz tərəf olmaq deyil, bizim işimiz güzgü olmaqdır, güzgüdə bu çatışmamazlıqları göstərməkdir. Belə, mən də bu, əslində bu alyansın yaradılmasını çox məqsəd uyğun, vacib hesab edirəm. İnşallah inanıram ki, bizim bu birliyimiz davamlı olacaq. Bu, bəzi Azərbaycanda çox belə birliklər yaranıb ki, sonra bir-birindən qopublar, aralanıblar. Amma bizim əvvəldən yaratdığımız və kəsdiyimiz şərt ondan ibarət ki, biz bir-birimizin fəaliyyətinə mani olmuruq, informasiya siyasətinə qarışmırıq. Məhz dövlətlə bağlı, millətlə bağlı, milli məsələlərlə bağlı bilgə, fikir bildiririk. Bir də mən bir təklif eləmək istəyirəm, Əvəz bəy, burada sizə də. Mən istəyirəm ki, bizim bu alyansımız həm də jurnalistlərin bugün tapdanan hüquqları ilə də bağlı biz fəaliyyət göstərə bilək, onların hüquqlarının müdafiəsi ilə bağlı. Misal üçün, haqsız olaraq şərlənərək həbs olunan jurnalistlərlə də bağlı biz, bizim bu alyansın özünün mövqeyi olsun, fəaliyyətimiz olsun. Təbii ki, yəqin ki, biz irəli zamanlarda bu məsələlərə də xüsusi diqqət edəcəyik. Çünki həbs olunub içəridə siyasi məhbus həyatı yaşayan jurnalistlər də bizimdir. Onların bir çoxu bizim əməkdaşlarımız olub. Məsələ, Əfqan Muxtarın Allah qapısının açısında elə olub. Quran qəzetində müavin idi son zamanlarda. Mən bir məqamın üstündə durum. Çünki Zahir Bey dedi, Əziz Bey dedi. Biz bu məsələni yığılanda, qərarlaşanda hamımız bir-birimizə sakitcə deyirsən, birinci Zahir Bey deyir, dedi valla mən heç kimlə planlamıram. Ondan sonra Əziz Bey hesabat verir, tam ekspromt alındı. Heç kim soruşmadı. Heç kim soruşmadı. Amma biz deyirik ki, belə çalışacaq, vuruşacaq, müstəqil media olanda Zahir Bey sakitcə deyir ki, valla mən heç kimlə planlamıram, deyirsiniz. Əziz Bey de dedi ki, mən heç kimlə planlamıram, bizim YouTube kanalımız filan belə. Belə onu danışdıq. Mən də burada biz YouTube-dan bu qədər gəlirəm. Mən də dedim, valla siz də bizə kömək edin ki, YouTube-dan da bizə heç olmaz gəlir gəlsin. Çünki siz bizə nisbətdə biraz durumunuz yaxşıdır. Və çox maraqlı bir şeydir ki, biz ilk mətbuat konferansını harada keçirəcəyik. Bu üstündə, onun üstündə düşündük. Ən çox zamanımız alınır. Ən çox zamanımız alınır. Dedik ki, Əgibət BMW-dən yer alaq, deyilir, yox, deyicəlir, Əli Həsənov yaradı. Burada fikirləşdik ki, yeni bir-iki partiya qərərgahı var. Mən deyirdim, bu Pənah Hüseyin təzə bir qərərgah götürür. Uşaqlar deyilir, yox, deyicəlir ki, Pənah Hüseyinin vasitəsindən hökumətə yaxınlaşırlar. Belə, bir çox fikirlər oldu. Dedik ki, hətta açıq havada Əzizin kanalı 13 deyirik. Sonra bir təklif oldu ki, dedim, gəlin bunu bir aç xabır edək, elə ümumiyyətlə, bulvarda yorulaq aç xabır edək. Sonra da fikirləşdik ki, yaxşı, bu aç xabırda birdən imzalama olar, birdən bir jurnalist məsələsi olar. Dediyim nədir? Həm Kanal 13-ün, həm Reaksiya TV-nin, təbii ki, həm də mənim haqqımda
ən müxtəlif fikirlər səslənir, deyilir. Avropadan da deyilir, burada da deyilir, yerlərdə də deyilir. Biz nə elədiyimizin fərqindəyik. Biz o gün də söhbət elədik. Biz nə elədiyimizin fərqindəyik. Bu məsələni mən ona görə deyirəm ki, biz 500 min auditoriyası olan quş uçanda onu 500 min insana və bir az da ayağımızı yerə vursaq 1 milyon insana çatdıracaq xəbər resurslarına malik olan insanların nə birinin bir normal ofisi yoxdur. Mən bura əslində bizim dostlarımızın Tural bəlgənin ofisidir. Biz orada rahat olduq. Dedik ki, deməzlər ki, bunları Tural atmasını alıb da. Yəni, bunu da deməzlər. Biraz əmin olduq o qədər. Həm də Tural da gəlir, bura sığınır baxı. Ona görə də biraz da Tural dedik bizim redaksiya filan. Nəsə, dediyim odur ki, bunu bizim dostlarımız da bilsin, rəqiblərimiz də bilsin. Bu əslində bizim qürurumuz, qürurlandığımız bir məsələ deyil ki, bizim ofislərimiz yoxdur. Bizim gərək bugün top dağıtmaz ofislərimiz olaydı. Bizim əslində birləşmə məsələmiz də odur. Dövlət əlini çəksin, dövlət bizə ev verməsin istəmirik, dövlət bizə bala verməsin, balasını istəmirik, balamıza dəyməsin. Biz dövlətdən onu tələb eləyəcək ki, hakimiyyətdən onu tələb eləyəcək ki, və əslində, biraz da məqsədimiz olur. Siz normal qaydalar müəyyənləşdirin. Normal qaydalarda Azərbaycanda ümum daxili məhsulun 2% reklamın pay olmalıdır. Normal reklamlar gəlsin, Prezident Administrasiyası reklam siyahlarını ləğv eləsin və insanlar kirazına görə, hürmətinə görə adam niyə oxunmayan, niyə 15 gün öncə canlı yayına çıxan bir partiya sədri gördüm. 15 gün əvvəl canlı yayına çıxıb, baxışı 84-dür. 84 baxış. Canlı yayındır. Böyük də bir resursdur. Böyük bir resursdur. Hakimiyyətin böyük bir holdingidir. 30 canlı yayınla bu adamlar nə edirlər? 3 nəfər baxır. Amma 3 nəfər baxır. Hətta bəzən... İkisi elə özləridir. Biri yəni, bu hakimiyyət. Bu hakimiyyət. Amma biz bu dayandırıldığı vəziyyətimizlə, bu zavrı bir işçisi var. Elə bütün dostudur yəni. Dostu. Bütün, elə bütün o kameraları yükləyib ora. Yaxşı ki, Ramiyyə xanım var. Əziz bəy buradan rahat bütün işləri yükləyir ona. Yaxşı ki, Mərhət xanım var. Bizim hərəmizin gücümüz çatan bir adam. O adamlarla biz bu işləri görürük və biz onu da nəzərə almaq lazımdır. Yəni, bunu əslində cəmiyyətə buna görə deyirəm ki, biz bu ölkənin içindəyik. Biz Azərbaycandayıq. Totalitar bir ölkəmiz. Totalitardır. Diktatorluq qaydaları var bizim ölkəmizdə? Var. Bizdə qırmızı xətlər varmı? Var. Biz İlham Əliyevin adını çəkirikmi? Çəkirik. Tənqid edirikmi? Elirik. Mehriban xanımdan danışırıqmı? Danışırıq. Qruplaşmalardan danışırıqmı? Danışırıq. Ələsədovun 8 ilə əyildiyini deyirikmi? Deyirik. Biz deyirik bununla mısın? Və biz bu ölkənin mərkəzindəyik, bizim çətinliyimiz odur, biz kənarda deyik, amma biz insanların şərəf ləyaqətini də, hər kəsin ailəsini də, hər kəsin xanımını da, hər kəsin ailə dəyərlərini də qorumaqla da yükümlüyük. Yəni, bu məsələdə həm son dərəcə güclü imkanlarımız var, həm sıfır imkanlarımız var. Həm də indi dövlət də qalıb, güman ki, indi bizi dinləyəndə bu hökumətin, dövlətin müəyyən media kuratorları var axı. Bunların beyni başı bağlanacaq ki, bu nə oldu? Kim yaratdı bunları? Sualları var. Bunlar kimlidir? Bunlara kim pul verdi? İnanın, buradan çox qarşı tərəf o ittihamları səsləndirəcək. Buradakılardan çox. Də çox maraqlıdır. Yəni, insanlar ona diqqət eləməlidirlər. Mən onu bəla kimi qiymətləndirmirəm. Əgər özündən daha güclü bir rəqib görürsə, əslində, mən heç kəslə rəqib olmaq, media sahəsində olan kimsə ilə rəqib münasibətində deyiləm. Hamı öz bacardığı qədər, öz imkanları yetdiyi qədər, öz potensialında olan vasitələrdən istifadə edərək auditoriyasına çıxıb. İndir, mən belə danışacağım, bizim də burada canlı yayımız gedir. Müdaxilə edib havadanlığı sıradan çıxardırlar, canlı yayım yarım çıxarlar. Amma əgər bu baş verməsə, biz canlı yayımızı eləyəcəyik, biz çəkilişimizi eləyib, sonradan yayım eləyəcəyik. Və bütün bu proseslərin hamısında total olan məsələnin mərzində deyənə cəmiyyət üçün əhəmiyyətli olan informasiyanın doğru, dürüst, obyektiv və heç bir müdaxilə olmadan çatdırılmasıdır.
Kanal 13-ün statistikasına baxıram, dünən. Bir gün ərzində yayınlanmış olan materialın baxış sayı 9 il 260 gündür. Son statistikada mən bunu görürəm. Yəni, bir insan bu materialın bir gün ərzində baxılmış olanına baxmaq üçün az qala 10 ilini sərf eləməlidir. 9 il 260 gün. Yəni, bu qədər kontentə baxan olan insan, əgər normal qəbul edirsə informasiyasını, nəyə görə kimlərisə ruporu olan, hansısa media qurumlarından gedib yanlış informasiyasından, elin gözü tələsir. Cəmiyyət bunu görür. Əgər bugün 400 min auditoriya bizi yaxınlaşırsa və bunu cəmiyyət görürsə, deməli, onların özlərinin, görmək istədiklərini, reallığı biz göstərmişik indiyənə qədər illər ərzində, o reallıqları göstərməyimizin nəticəsində o insanlar gəlib bir araya və həmçinin sizlərin də. Yoxsa niyə milyonlarla xərc qoyulan ən samballı adamların gətirib ortaya çıxartdıqları media strukturları və media qurumları niyə bu səviyyədə deyil? Çünki onlar nələrisə saxlayaraqdan deyirlər, nələrisə olmayan formada deyirlər. Olan informasiyanın yanlış verilməsi onlara qarşı olan inanlı sarsıdır. Budur hər bir şeyin mərzində deyəməm. Kimlər də fikirləşirsə ki, bunu kim birləşdirir bu? İnternet televiziyaları, kimin proyektidir, kim pul verir, qoy özü üçün fikirləşsin. Zaten heç kimin pul verir, heç kim belə biz bir arada olmayanda belə bizim haqqımızda, şəxsən kanalımız haqqında mən deyirəm ki, deyirdilər ki, milyonluq aparaturayla oliqarx həyatda yaşayırlar. Həmçinin sizin haqqınızda da bunu deyirdilər, zarar verir. Yəqin ilə siz də bundan kənarda deyilsiniz. Mən deyirlər ki, xanım göndərib İstanbul'a ki, müsələdiniz. Məsələnin mərzində mənim demək istədiyim budur. Yəni, bizim haqqımızda onsuz da müxtəlif fikirləri kimlərsə səsləndirirlər. Buyur desinlər, buyur desinlər. Baxın, əslində bu günləri, baxın, biz heç tam təsadüfdəndir ki, bizim bu arxamızda qara fon var. Bugün həqiqətən də ölkədə vəziyyət, bax, bu qara fondadır. Aləm bir-birinə qarışıb, hökumətin içində klanlar bir-birini qırır, ölkədə digər məsələlər var, ciddi problemlər var. Biz əsasən, bizim əsas məqsədimiz, biz üçümüz də bunu danışmışıq. Keç bunu səhərdən demirik biz bu aliyansın adını. Bu əvvəzdə bizim bu aliyansın adını da elan edəsiniz. Yəni, mən əslində, Zabit, bu bir dənə burada yazılıb ki... Mən də burada çox rəylər gəlirəm. Var, hə, salam, uğurlu olsun. Aliyansınız hansı şəkildə fəaliyyət göstərəcək? Yəni, oxucularımız bizi elə başa düşməsin, tamşaçlar elə baxmasın ki, biz bura nəyəsə şikayətləndir. Yox. Vəziyyətə olduğu kimi ona görə deyirik ki, əslində biz ölkəmizdə baş verən situasiyanın fərqindəyik, bilirik hansı ölkədə işləyirik, bilirik burada işlədiyimizi, Bakının ortasında işlədiyimizi və nə iş gördüyümüzü və bizi kimlərin idarə etdiyini bilirik. Əziz bəy, 6 ilə mükafatlandırılmışdır, sağ olsunlar, biraz tez çıxdı, mən də 9 ilə mükafatlandırılmışdım. Zahir Bey de inşallah mükafatlandırlar. Boşlu boşluğu sağlığınız diye. Ama biz bu aliyansa o qərara gəldik ki, adda da əslində bir xeyli fikirləşdik. Sonra da müstəqil internet televiziyaları aliyansı adında qərarlaşdırdı. Qısaca olaraq MİTA. İndi bu haqda yəqin ki, bununla da bağlı bizim müəyyən informasiyalarımız olacaq. Belə qərara gəlmişik ki, ilkin olaraq belə qərara gəlmişik ki, ayda bir müəyyən toplantılar edəcək, internet televiziyalarının problemlərindən bağlı, Zahir Bey də indi yaxşı dedi, həbsdə olan dostlarımızla bağlı eləyə bilərik, biz deyək ki, polis orqanları tərəfindən təqibə və təzyiqə məruz qalan dostlarımızla bağlı toplantı edə bilərik. Amma belə bir qərara gəlmişik ki, həftədə bir dəfə Xural TV-də, bir dəfə Reaksiya TV-də, bir dəfə Kanal 13-də müzakirələr eləyəcəyik. Həftədə ayda bir dəfə toplantılar eləyəcəyik. Daim hakimiyyətin üzərinə reklam mövzusunda gedəcəyik. Çünki bizim yalnız bir yolumuz var. Bu ölkədə müstəqil medianın bir yolu var, mediadan pul qazanmaq. Yəni, qardaş, biz Kəmaləddin Heydərovun pulunu istəmirik, biz Ələsədovun pulunu istəmirik, istəmirik bu dövlətin pulunu. Bizə kimsə pul verib, onun dalınca da bizə öz şərtlərini diktə eləməsini istəmirik. Medianın, müstəqil medianın qaydaları var, milyonluq qəzetlər var, yanı başımızda ölkələr var.
Və bir şey də hakimiyyəti, bu dövləti idarə edənlərin diqqətinə burdan mən çatdırmaq istəyirəm. Biz bu dostlarla baxdıqda xeyir söhbət eləmişik. Yəni, ağıllı dövlət başçısı, ağıllı nazir, ağıllı media kuratoru medianın müstəqil olmağını istəyir. Çünki biz düşmənin də qabağında müstəqil olmalıyıq. Bizim düşmənin qabağında resursumuz yoxdur. Bizim dünyada tanınan brendlərimiz yoxdur. Biz hamımız fərt-fərt, yəni Avropadakılar deyilər, hamı fərt-fərt dağılmışıq dünyanın bir tərəfinə. Hərə bir dənə kamera götürüb. Biz bu qurumlar yaratmaq istəyirik. Biz istəyirik bu müstəqil informasiya resurslarına çevirilsin. Ona görə də ilkin olaraq ayda bir dəfə toplanacaq. Təbii ki, ayda həftədə bir dəfə bizdə, Kanal 13-də, Reaksiya TV-də bu da belə yığılmaqla bizim təxminən hər həftəlik görüşümüz olacaq. Və təbii ki, biz dövlətin müəyyən qurumlarının və istər baş şurası olsun, istər Kirdifli olsun, istər cənab Əli Həsənov olsun, media kuratorunun əsası olsun, istər Fuad Ələsgərov olsun, bir balaca media kuratorunun da əsası orada. Yəni biz hamının üzərinə gedəcəyik, nə mənada gedəcəyik, problemi qaldıracaq ki, siz bu reklam resurslarını açın. Açın ki, biz normal reklamdan pul götürək, biz normal şəkildə reklamdan pul qazanaq, insanlar gətirsin, mən əminəm ki, bugün azad şəkildə, necə ki, insanlar azad medianı dinləyir, azad resursları dinləyir, uşaqlar bizim hamımız bələdir, hamımız bilirik kim ara baxır. Yəni, bugün bu YouTube elə bir resursdur ki, anında girin, vurun, tutaq ki, hansısa holdingin, hansısa canlı verilişi, götürün, baxın canlı bu dəqiqə, nə qədər adam baxır və dünənki verilişə canlı nə qədər baxır və ya reaksiya tipi dünən axşam verilişdə olan adama baxın nə qədər baxır, Kanal 3 nə qədər baxır. Murad Dadaşova 2 gündə 300 min mi baxış olmuşdu? Yəni bizim həşəmətli xarq artistimizə. Yəni demək istədiyim odur ki, biz yalnız iş üçün və ölkənin müstəqil media, müstəqil internet resurslarını da himayə edəcək gücə gəlməyi qarşımıza məqsəd qoymuşuq. Qarşımıza məqsəd qoymuşuq ki, biz normal bir şəkildə, normal bir dildə bu hökumətlə danışaq ki, və bu hökumətlə normal bir dildə onlara izah edək ki, siz bizim qarşımızı bu cür ala bilməzsiniz. Yəni, xəbər çıxır, Kanal 13 satıldı, xəbər çıxartırlar, Reaksiya TV satıldı, xəbər çıxır, əvəz kimlənsə danışdı, Kural TV satıldı, ara qardaş, ara satıldı. Hara gedir, elə, yəni bu boyda resursları almaq elə o qədər kolaydır, bizim bu qədər tamaşaçılar var. Həm də ki, bugün tamaşaçılarımız o qədər həssaslaşıb ki, yəni ağzından çıxan sözə reaksiya bildirir. Yəni sən niyə o sözü dedin dərəcədə bizə müdaxilə var. Buna görə təbii ki, dostlarım da fikirləri varsa, bizim fəaliyyət istiqamətlərimiz əsasən bugün odur ki, biz mövcud şəraitdə fəaliyyət göstərək, həm öz fəaliyyətimizi davam edir. Təbii ki, burada bir-birimizin işlərinə müdaxilə edən əslə söhbət gedə bilməz. Yəni, sən niyə onu çəkdin, sən niyə bunu belələdin, bu bizə görə iş deyil. Hər kəs öz işində, hər kəs öz çəkilişlərində, daxili işində, yaradıcılıq işində tamamilə sərbəst olacaq. Biz bir-birimizin ayağına və qollarına pranga kimi, qandar kimi yapışmaq istəmirik. Biz bir-birimizin yükünü azaltmaq və eyni zamanda işimiz birləşib, ölkədə müstəqil medianın yükünü daşıyaraq azaltmaq məqsədini əslində qoymuşuq qarşımıza. Müxtəlif media qurumları yaranıb zaman-zaman, amma mən əminəm ki, həm Reaksiya TV, həm Kanal 13 keçdiyi yol etibarilə, qazandığımız təcrübə etibarilə bu birliyi uzun müddət qoruyub saxlayacaq və Azərbaycan mediasında da müəyyən problemləri həll edə biləcəyik. Yəni, buradan da təbii ki, yenə hökumətin əlaqədar səlahiyyətli adamlarını görəvə çağırırım. Bizi tutmaq üçün çalışmayın, lütfən. Bizə torba tikmək üçün indidən qonuqluya basmayın, düyməyə basmayın. Aman, bunlar birləşdi, bunları necə dağıdaq. Hakimiyyət daxili qruplar, lütfən, bizdən bir-birimizin vasitəsində dana sötürməyin ki, bunu filan kəs yaratdı, o filan kəsdən filan şeyləri. Heç bir filan kəs bizi yaratmayıb. Üç insan oturmuşuq, demişik, gülmüşük, ağlımıza gəlib demişik, dostlar, biz bir-birimizi, o da niyə, hardan gəlir? Zavuq bəyə bir deputat hədə qorxu göndərir, nə bilim, Kanal 13-ə biri barmaq silkələyir,
Xurala biri barmaq silkələyir, ha siz hələ ağlanmadınız mı filan. Biz də qərara gəldik ki, biz bir-iki ağlanmaq. Mən bir məqamı qeyd eləmək istəyirəm ki, bax bu vaxta qədər bunu yəqin ki, izləyicilər də bilir. Azərbaycanda hansı belə deyək, media qurumu yaranıbsa, əslində hökumətin dəstəyi ilə yaranıb. Onun da məqsədi əslində medianı monopoliyaya salmaq, fəaliyyətdən saxlamaq, əvrim, azad sözün qarşısını kəsmək olub. Bunu adla da bilmək olar, elə hamısı. Yəni. Amma bu bizim yaratdığımız bu birlik, bu alyansın da adı nə deyilsə deyək, bunun məqsədi o demək deyil ki, biz monopoliyaya almaq istəyirik. Bax, biz elə buradan müraciət edirik üçlüyü də, mən elə hamımızın adına bunu deyə bilərəm. Hər kəs bizə gəlib qoşula bilər, yeni yaranan televiziyalarda, müstəqil televiziyalar təbii ki. İndi bu yerdə olacaq ki, hökumət də özünkülər göndərəcək ki, gedin sizə qurban. Hər halda diqqətli müzakirə eləyəcək, konsensus nəticəsində fəaliyyətinə də baxacaq təbii ki. Heç şübhəsi kimlərinsə gəlib bura qoşulması ilə bağlı biz ilkin müzakirələrimizin aparında bəyərdik. Dedik ki, müxtəlif adamlar gələ bilərlər, qoşula bilərlər, nə ola bilər, necə ola bilər. Bunun bütün qapılarımız zamanımızın açıq. Təbii ki. Zaman-zaman kimlərsə gəlmək, kimlərsə qoşulmaq, kimlərsə bizlərlə bir yerdə bu proseslərdə iştirak etmək, davam etmək istəyirsə, hər zaman. Çünki biz nə özümüzün aralıqda bir-birimizin işinə qarışmırıq, nə də kimlərinsə işinə müdaxilə etmək fikrində deyirik. Həmçinin onların da bizim işimizə müdaxilə etməsinə imkan verməliyik. Ona görə bizim bu bərabərliyi qoruyaraq, müstəqil media təmsilçisi olaraq, öndə gedənləri olaraq, biraz ideal şəkildə deyirəm ki, öndə gedənləri olaraq, bu işi görməyimiz sırf Azərbaycanda medianın almış olan, faktiki olan monopoliyadan çıxartmaqdır. Biz istəyirik ki, ölkədə media monopoliyada olmasın, media sərbəst olmalıdır. Əgər mediada bir sərbəstlik yoxdursa, əgər media kimlərinsə göstərişi əsasında ancaq və ancaq fəaliyyət göstərirsə, əgər media onların cibindən gələn, kimlərinsə cibindən o məmurların çoxları var, adını burada çəkdiniz və ya çəkmədiyiniz məmurların cibindən gələn pulun hesabına yaxınsa, durursa, yaşayırsa, burada Moğol Əsrətindən bir lətifə gəldi, yadıma düşdü. Ziyarətə gedir, hamı deyir, Moğla mənə plan şey alıb gətirərsən, Moğla mənə plan şey alıb gətirərsən, sonra bir uşaq da gəlir, deyir, sən çaldın. Deyir, Allah bu yerimə gətirin, Moğla mənə də bir zurna alıb gətirərsən, deyir, valla sən çaldın. Bax, əslində, çox yaxşı bir məqama toxundu səhiqət ona. Bax, mən əslində bunu tez-tez müraciət edirəm ki, bu könüllülər ola bilər ki, köməklə istəyə bilərlər bizə. Misal üçün, kamera çəkə bilir və ya hər hansısa bir texniki montajı bacarır. Bax, gəlsinlər elə sizə də, Xurala da, bizə də. Bizim dəstəyə əslində çox böyük ehtiyacımız var. Əvəz bəy əvvəldə dedi, bu boyda televiziyalar elə iki nəfərlə idarə olunur. Həm çox bizə dəstək olsunlar, həm öyrənsinlər. Pul vermək gücündə deyilik, iqtidarında deyilik. Amma kanallarımız... Bunu öyrətmək iqtidarındayır. Bəli, öyrətmək iqtidarındayır. Ona görə bax, könüllülər müraciət edə bilərlər. Sizə də, bizə də. Misal üçün, bir həftə sizdə təcrübə keçər, bir həftə Xurala. Amma nə gözəl olar, doğru mu? Gənclərə bu müraciət edilmək lazımdır ki... Edirik, buradan üçümüz də müraciət edirik. Məhz bu alyansda sonra da biz onlara sertifikat da verə bilərik ki, misal üçün, bu bizim bu alyansda bu filan qədər təcrübə keçib, filan biliklərə yiyələnir. Əlbəttə, əlbəttə mümkündür. Bir dənə də burada bir maraqlı bir şey yazılıb və biz ona fikir bildirdik, deyil, Azər Firidovla əməkdaşlıq etmək istərdiniz. Deməli, biz elan elədik ki, hər kəsdən əməkdaşlıq etməyə hazırıq. Hər bir bu ölkənin problemlərini boynunda gəzdirən və bu ölkənin gerçəkdən xidmətçisi olan hər hansı bir kanalla. Amma məncə, söhbət təbii ki, Azər Firidovla getmir. Mən bunu ümumən deyirəm, yardıma düşdü prinsipi deyirəm. Çünki biz güman ki, bir anayasa özümüzün bir konstitusiyamızı müəyyən eləyəcəyik, maddələri müəyyən eləyəcəyik. Üstündə işləyir bir layihə var. Peşə və əxlaq kodeksi əsasdır. Yəni, insanları bütün müstəvilərdə heç bir halda söymək olmaz. Heç bir halda vətəndaşların bütün hallarda bu məmur olsun, kim olursa olsun, şərəf rəğbətini tapdalamaq olmaz. Yəni, biz bu ölkədə buna nəhayət öyrənməliyik. Türkiyə baxırıq, İrana baxırıq, Rusiya baxırıq, insanlar son dərəcədə müasir şəkildə, ciddi şəkildə, səviyyəli şəkildə. Həm də son vaxtlar mən canlı yayında müşahidə edirəm. İnşallah reaksiyatı da yaxınlarda canlı yayına keçəcək.
kanalın üçün də çalışmaları var. Baxırsan ki, insanlar bunu istəyir. İnsanlar artıq o dərəcədə bu məsələlərdən narahat olublar ki, adamlar ciddi və səviyyəli tənqid istəyir. Çox ciddi şəkildə fikir bildirmək istəyir. Ona görə də bizim konstitusiyamızla, həmin maddələrimizlə ciddi şəkildə tanış olan, ümumi işlərdə vahid mövqədən çıxış edən, bir də təkrar edirik, bir-birinin işinə mani olmamaq şərtində hər kəsdən əməkdaşlıq edəcəyik. Həm də bizdə qərarlar da, yox biz ikimiz qərar belə səs verdik, sən səs vermədin, bizə tabirsən deyil. Üç nəfərik, üçümüzün də qərarlarımız, üçümüzün də konstitusiyayla alınacaq, üçümüz də birimiz inanmasaq, ikimiz inandıracaq o birini. Hər birimizin veto hüququmuz var, kim istəmədiyi şey olmayacaq. Yəni, bu son dərəcə belə deyək, modern bir yapılanma. Sözlərimiz əlavə burada baxmaq lazımdır. Qarabağ məsələsi öndə olmalıdır. Yəni bu onsuz da bizdə bu məsələ öndədir. Bizim əsas bu gün fəaliyyətimiz elə hər üç kanalın təkcə siyasətdən ibarət deyil, biz ölkəmizin məsələlərinə də bağlı fikir bildiririk, fikir yürüdürük. Mən düşünürəm ki, bundan sonra da bu belə olacaq. Siz əvvəldə bunu onsuz da demişdiniz. Bu qədər. Mənə gəlir ki, biz növbəti həftə veriliş harda olacaq, onu buradan elan eləməliyik ki. Valla, mən sizi dəvət edirəm. Birinci gün 14 oktyabrda, birinci gün həm də tarixi gündür, 1991-ci ildə ilk 50 tələbənin Türkiyə göndərildiyi gündür. Siz də onların içində? Mən də onların içində olmuşam. Əziz bəyi və Zavul bəyi indidən dəvət edirəm. Birinci gün ayın 14-də saat 5-də canlı yayında Buraltı'yı da. İkinci görüşü kim müəyyənləşdirir, onlar sözüdür. Ola bilər. Onu da orada müəyyənləşdirərik. Onu da o zaman müəyyənləşdirərik. Mən bizi izləyən, hazırda bizi izləyən, daha sonra yayınlandıqdan sonra bizi izləyəcək olan həmin insan da hazırda izləmiş olacaqdır. Bütün auditoriyamızın hamısını həm reaksiyyət edəyə, həm Ural TV-yə, həm əgər olmayıblarsa kanal 13-ə abunə olmağa çağırıram. Və sonda bir şey dediyim, bax, bu da təklifdir. Elə bax, mən də buradan çıxan kimi dərhal onu eləyəcəm. Bizim kanalların kənarında dost kanalları görsənir. Sonra Xuralı kanal 13, siz kanal 13 reaksiya edəməniz, siz də Xuralı reaksiyanı əlavə edirsiniz. Onu özünüz əlavə edirsiniz, orada həmişə görsənirlər. Bizə də öyrə edərsiniz, elə bizim elə. Həm yaz sualınlar. Buyurun. Siz gedərək səhvdə bir dəfə yayınlara çıxacaqsınız. Bəs birlikə hər hansı bir media layihələri fikirləşirsinizmi? Məsələn, üçünüzdə də, internet televizyası üçündə də eyni zamanda yayınlansın. Tamam, bunun texniki imkanlar çərçivəsində var, amma bir məqsədləriniz var mı? Çox təşəkkürlər. Deməli, biz o haqda çox maraqlıdır ki, o haqda da danışdıq. Danışmışıq, bəli. O haqda bir xeyli danışdıq. Elə məsələlər var ki və elə məsələlər olacaq ki, o bizim əsas trendimiz olacaq. Yəni, ölkənin gündəmində olan bir məsələ və ya ölkənin gündəmində deyil, sinsi-sinsi deyək ki, altdan-altdan ya beynəlxalq qüvvələrin ya da kimlərinsə ölkəyə yeritdiyi bir məsələ var. Məsələn, mən şəxsən düşünürəm ki, Azərbaycanda ailə dəyərlərinin üzərində çox dəhşətli bir hücum var. Və o hücumun əsasları da olur. Məsələn, mən tutaq ki, bir gün təqdim edəcəm dostlar, biz bu məsələlərin üstünə gedirik, biz bunu əsas trend edirik. Hə, o məsələlərdə biz onu danışdıq detallan. Məsələ, biz tutaq ki, 10 mütəxəssis müəyyənləşdirə bilərik, 9 mütəxəssis müəyyənləşdirə bilərik. Deyərik, onun üçün, Reaksiya TV üçün, kanal 13 üçün kural danışılsın. Və yaxud da ki, biz əlaqəri ola bilərik ki, efirdə bugün biz, sabah siz, o birisi gün olar. Və biz qərar qəbul edə bilərik ki, elan edə bilərik ki, biz 3 kanal, 3 deyək ki, televiziya eyni gündə, eyni zamanda, eyni saatda canlı yayınlar veririk, filan mövzular. Və biz üçümüz qərar qəbul edəyərik hər hansı bir rayona, hər hansı bir yerə, hər hansı bir vətəndaşın arxasınca, hər hansı bir vətəndaşın probleminə görə, hər hansı bir nazirliyə, hər hansı bir prezidentə və ya digərinə, deyək ki, müəyyən məsələ üçün hər cür qərarlar qəbul edə bilərik və mən üç, əslində bu üç kanalın o resurslarını
birləşdirib əslində o koordinasiya etmək deyəndə əslində biz onu anlayırıq. Çünki bizdə elə bir məsələlər var ki, televiziyalar, radiolar, mətbuat o qədər pərakəndədir ki, hər kəs o qədər bölünüb, parçalanıb ki, ona görə heç olmasa ortada bir resurs olsun, heç olmasa biz 1 milyon adama, 500 min adama çıxa biliriksə, biz alın da məsələni onların diqqətinə çıxardaq. Mən bu şeyləri biz onu geniş danışmışıq da üzərində. Sağ olun ki, arzu edir ki, arzu, yəni bu arzu nə eləmişik, xatırlayır sizə birinci görüşümüzdə ki, kəşf bizim elə imkanlarımız olsun ki, böyük bir ofis olsun, onun hamımız elə bir mərtəbəsində xoral olsun, birində kanal olmaq olsun, düzdür, bunlar xülyadır hələ ki. Heç bu xülyə deyil, əgər bu hökumət, bu dövlət ətəyindən daşı çöküb, reklam məsələsini həll elədiyi an biz çox nəhəng, çox böyük bir o mita holding tikə bilərik. Hərəmizin 2 mərtəbə, 3 mərtəbə. Oradan bura elə bir məsələ deyil axı. İndi bizə çox da gəlir. Biz o vaxtlar, hətta mən bilirəm ki, ailəs öz nev tikirdi, ictimai televiziya dikdi, hətta bu məhdud dairələrdə. Hətta mən o xəyala düşmüşdüm, Xural City, ki, böyük bir ərazi alacaq, Xuralın əməkdaşlarının evləri olacaq orada, ortada böyük. Bunu eləmək nə böyük məsələdir ki? Bunu eləmək Azərbaycan kimi ölkədə? Çox rahat məsələdir, neftin milyonlarının gəldiyi ölkədə. Yetər ki, dövlət, hökumət, hökumətin səlahiyyətləri, media işindən başı çıxmayan adamlar media mühitini çirkləndirməsinlər, onu bizim özümüzə buraxsınlar, yaxamızdan düşsünlər, biz o məsələni çox rahat edirik. Sözünüzə qüvvət, Əvəz bəy, deməli məsələsində çox ciddi bir tərəf var, həm də mən bunu elə istədim ki, bir müzakirə fragmenti olaraq da əmində qeyd edeyim. Kanal 13 statistikasında mən tanışam, yəni ona görə məhz fokuslandığım indiki nüans üçün budur. Biz sosial şəbəkələrdə müxtəlif Facebookda, Instagramda və digərlərində müxtəlif qurumların, nə bilim, mağazaların, satışla məşğul olan, xidmətlə məşğul olan bu və ya digər yerlərin reklamını görə bilirik. Sponsorlu reklamlar olanların, yəni pul qoyulmalar. Həmin o pul qoyulma şərti ilə göstərilik və baxılma bizim YouTube-da bir günlük baxışımızı onlar təxminən həmin o pulun qarşılığında bir araya edirlər. Və biz bunu bir gün edirik. Kanal 13 olaraq onu bir gün eləmək mümkündür. Həmin insan auditoriyasından bunu çatdırılmasın. Və niyə bu pul getsin markın cibinə? Bəli. Niyə ölkənin içində qalmasın? Həmin bunu pulsuz eləmək mümkündür. Baxın, əlbəttə ki, var. Mən üzr istəyirəm. Bax, bu mənim özümün müraciət edən olub ki, iş adamları var. Deyil, biz deyirik ki, sizin kimi kanallara reklam verək. Amma bizi məcbur edirlər ki, gedin bu kanallara verin. Hansı ki, bizim orada nə məhsulumuzu görən olmur, nə də biz ondan xeyir götürmürük. Yəni, orada məhsulumuz reklam olmur, ondan heç bir bizə gəlir, müştəri gəlmir. Biz çox istəyirik, amma bu qadağalar var və Əvəz bəy də qeyd elədi. Bu administrasiya bir siyahı tərtib edir, ancaq həmin siyahıda olanlara bunlar reklam verirlər. Bax, ən böyük bəlamız müstəqil medianın, Əgusta piyanması üçün ən əhəmiyyətli və iş adamlarını təhdid edirlər. Həmin o reklam bazarının administrasiya tam olaraq blokluyub. Və reklam yoxdur. Ona görə biz zaman-zaman bir neçə yerə müraciət edilmiş olsaq da reklam verməkdən ehtiyat edilmələr və çəkinlər. Bizim ona görə əsas işimiz bu istəyir. Edə bilmərik, bəli. Bizdə də elədir. Ona görə də bizim əsas işimiz odur ki, biz hökumətin üstünə getməliyik ki, imkan verir biz reklam əldə edirik. Sizdən pul almırıq, bir şey eləmirik, nə də pulunuzu istəmirik. İmkan verir biz halal yolla özümüzə reklam qazanaq. Həm də bu pul almaq nə dərəcədə doğrudur? Bu biz hər birimiz ailəli evlatlarımız var. Şəxsən mənə çox pis təsir edir. Mən kişiliyimə yaraşdırmam, kimsə gətirib mənə pul versin, kəlabını apar, evdə uşağına yedizdir. Niyə görə? Axı mənim əlimdə bu imkan var, mən öz halal pulumu qazana bilərəm, reklam ola bilərəm və onun da ailəsi qazanmayacaq. Bəli, niyə? Ona görə də mən düşünürəm ki, bizim bu yaratdığımız müstəqil internet televiziyaları alyansı bu istiqamətdə çox ciddi nəticələr əldə edəcək, inşallah Allahın izni ilə bizim birgə fəaliyyətimizlə. Bir daha Əvəz bəy, sizə təşəkkür edirik. Çox sağ ol, mən sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Biz, bax, burada dərhal baxıram, o qədər yazılır da yazılır ki, Qarabağ məsələsi, usta sizin əsas məsələnizdir, ailə kiçik dövlətdir, ailəni qoruyun. Yazırlar, məktəblə dərsliklər probleminə diqqət yetirin. Neft gəlirləri onsuz da bu millətə aidiyyəti yoxdur, ona diqqət yetirin. Bu mənfur rejim dəyişməsə heç bir şey düzələn deyil. Reklam özü bu rejimin monopoliyasıdır, sizə rüşvət təklif edəcəklər. Yəni, bütün məsələlərin hamısında yenə də bu bir Azərbaycanda bir misal var deyib, güc doğaç. Yəni, biz də
müstəqil medianın doğanlarıyıq. Güc bizim, bizə düşəcək, güc bizim çiğnimizdədir. Haradasa bir haqsız incidilən bir körpədən tutmuş, haradasa haqqı pozulan bir qazimizdən tutmuş, haradasa haqqı pozulan bir şəhid ailəsindən tutmuş, haqqı pozulan bir siyasi məhbus ailəsindən tutmuş, bütün problemlər bizim çiğinlərimizdədir. Ona görə də biz ən azından əlimizdən gələn ölçü qədər holdinglərimiz yoxdur, yüzlərlə işçilərimiz yoxdur. Yəni, əslində bizi yerlə bir eləmək çox asandır hökumətimizin əlində və bizim hamımız zaman zamandır hökumətimiz sağ olsun yerlə bir eləyir. Hələ əmlaklarımız hökumətdə, hələ üstümüzdə arest, hələ məhkumluq, hələ Əziz Bəyli sınavı götürülmüyü ki, 10-15-də məhkəməsi orada olacaq. İnşallah Zahir bəyin başına belə şeylər gəlməsin, hiç çalışacaq gəlməsin. Bir məqama düşürüz, ona görə gəlmir. Yəni, bir 2 il əvvəl olsaydı çoxdan gəlmişdir. Ona görə də... Buradan baxımla başlayırsan. Amca bərabər, tanca bərabər. Amma artıq biz bir yerdəyik, bizi tək-tək sıradan çıxartmaq çox asan olardı. Amma biz buradan da elan etməliyik ki, biz artıq bir yerdəyik. Bugün Əziz bəy olan təzik bizə olub, Əvəz bəy olan bizə olub, mənə olan da onlar olub. Biz bütün təcrüblərin qarşısında üçümüz bir yerdəyik və düşünməsinlər də ki, bizi sıradan çıxarda bilərlər. Çünki mümkün deyil, çıxarda bilməyəcəklər. Mən buna inanla deyirəm burada və inanırım ki, dostlarım bu buna inanır. Eşk olsun. Mən eşk olsun. De inanırım. Sağ olun. Sağ olun.